Sakit axan geçer, bulak nele danışır. Elə bil ki nağıllar, efsaneler danışır. Elə bil ki nağıllar, efsaneler danışır. Sinlerle gecelerin sırdaşı, gecelerin sırdaşı, sırlarla doludu. Geceler bulak başı, onun sözümesi. Gecelerin sırdaşı, gecelerin sırdaşı. Ne deyir laylası, ötür kumrular kimi. O keçmişin nailesi, geleceğin sirri. Sana boylandım artık, yumurta.
akşam yolu. Nesliye senin payızın, tel çiçeğden tez düşün. Yumul ben öşem, yumul ben öşem. Her çiçeğden tez düşür, yumurtan avşamıyor, ben avşamıyor. Ay besleyem senin payızın, her çiçeğden tez düşür, yumul ben avşamıyor, ben avşamıyor. Ben avşam yumur. Çok çok teşekkür ederim. Sabahınız hayır olsun. Bu güzel sesle, bu güzel avazla ve bu güzel nağmelerle güne başlamak bir başka zövklüdür. Zövkü güzel olan insanlar, musiqi sevenler, musiqiden anlayanlar mütləq ki bugün dincələcək, istirahat edəcək. Zaten incə səhərə baxanda gününüz güzel keçir, pozitiv olur, əhval ruhiyyəniz xoş olur. Ve bugün de özel program hazırladık sizin için. Bilirsiniz ki, her zaman sənət adamlarına, sənətkarlara, Azərbaycan incə sənətində, mədəniyyətində əvəzsiz rolu olan insanlara büyük rəğbət bəsləyirik, sevgi göstəririk ve zaman ayırırıq. Bu mütləq ki borcumuzdur, bu peşəkarlıq işidir. En önemlisi isə bilirsiniz ki, bizim Xəzərdə sevgi əsasdır. Ona göre hər kəsə, hər işe, hər peşəyə böyük sevgiyle yanaşırıq. Ve bugün de bu güzel su kimi axan gedən, sevgini mühteşem şekilde tərənnüm edən, sevgi hislerini doya doya yaşaya bilmeyib, ama acısını da, şirinliyini de, dadını, duzunu da nəğmələrə, notlara həkk edən dünyaca məşhur, bəli, mən dünyaca məşhur deyərdim, çünkü onun nəğmələri dünyanın her bir yerinde oxunur, oxunur, her bir yerde de sevilir. Elə dünyaca məşhur bəstəkar Elza İbrahimovaya həsr etmişik. Çünkü büyük bəstəkarın bize koyduğu həqiqətən büyük bir musiqi mirası var. Ve ben onun ruhuna ithaf olarak bir alqış istəyəcəm sizden de. Çok güzel nəğme ile başladı bizim dostlarımız. Cahanı salamlayıram. Necəsiz? Ay Cahil. Yaxşıyıq. Ay arkadaş. Her şey əladır. Yüksək səviyyədə. Tek her zaman əla olsun. Bu günleri doğrudan da çok güzel bir gecədir. Eza xanım İbrahimovanın gecəsidir. Həqiqətən də çok əsrarəngiz bəstələri ve güzel mahnıları bizi heyran edir. Çok əladır her şey. Ve biz de elə məhz Gecələr Qulağı başını oxuduq. En çok sevdiğim. Bəli, bizim de çok sevdiğimiz mahnılardan biriydi. Allah rahmet eylesin. Görürsünüz ki, hələ də yaşayır. Bəli, təbii ki. Mən özəlliklə bunu vurğulamaq istəyirəm ki, biz bəzən deyirik, kövrəlirik, həssas oluruq. Artıq həftəyə başlayanda belə həssas notlarla başladıq, çətin başladıq. Sanki bu günümüzə yansıyır, ruhumuza yansıyır. İnsan adapte ola bilmir. Hər səhər proqrama hazırlaşanda deyirəm ki, biraz əhval ruhuya başqaydı. Həftənin əvvəli necə bir itki ilə, necə bir ağır notlarla başladıqsa, bu doğrudan da belə günümüzə, bütünlükdə o həftəmizə özünün təsirini göstərir. Amma buna baxmayaraq biz bugün aramızda olmayan illərdir Azərbaycan musiqisinə yeni nəğmələr verə bilməsə də olanlarıyla hər zaman gündəmdə olan, hər zaman sevilən və hər sənət aləminə, incə sənət aləminə, musiqiyə gələn insanın dəsti xəttində mütləq ki onun da adı olsun, onun da imzası olsun deyilən bəstəkarlardandır Elza İbrahimova ki biz bugün ona həsr etmişik. Arzuxan deyəsən deyəcəkləri var idi. Yarımçıq qaldı sözü. Yox, əladır hər şey. Hər şey əladır. Yani deyirəm ki biraz dəstək olur onu o əvvəlki o enerjimizi qaytaraq. Hər gün biraz böyle başlayır. Yo, əslində eləyik. Yaxşısınız. Anamızı salamlayaq da. Gedirəm ora. Allah can sağlayır. Ana salamlayırım. Sabahların sultanı. Sabahların sultanı. Bəli, deyən onda bir də deyim. Sabahların sultanı. Günün uğurlu olsun, özün kimi gözəl olsun canım. Çok sağ olun. Allah hamınızın gününüz uğurlu olsun. Tamaşaçıları salamlayıram.
hamının günü uğurlu, canı sağlam, ruzulu, bərəkətli olsun ocaqları. Özləri də hamıya can sağlığı arzulayıram. İndi əsas can sağlığıdır. Hər şeydən vacib, hər şeydən öncə. Hər şeydən vacib can sağlığıdır. Özünüzü qoruyun. Yenə nə deyim başqa? Sən de görək nə pişirirsən. Əsas onu deyə, onu de. Bugün mən belə bir fikirləşdim ki, bugün bir sütlü plov eləyək. Ona görə bizə süt. Düzün deyək də, sən fikirləşmədin, mən istəmişəm. Biz deməli, verilişdən sonra uşaqların işi bitir və bizim o, müzakirələrimiz bitir, musiqiçilərimiz gedirlər yeni günə sabahın hazırlaşmağa. Sabahın planını qururuq. Biz komanda olaraq başlayırıq sabahın planlarını qurmağa. Yəni həftədən planlarımız bəllidir zaten, amma dəyişən təbii ki hallar olur da. Elə ekstrem hallar olur ki, biz proqramlarımızı dəyişmək məcburiyyətində qalırıq və fikirləşirik, nə bişirək, nə hazırlayaq. Hamı işini görür, mama bir dənə deyir. Mən sabaha nə bişirim? Yəni, bütün qızların, bütün xanımların, evdar xanımların evdə bax bu problemi, bu əziyyəti çəkən, bu suala cavab tapa bilməyən xanımların sualını əslində mama da bizə verir, əziz xanımlar. Biləsiniz, biz komanda olaraq fikirləşirik. Nə olsun, nə olsun? Və mən dünən ağıma gəldi ki, Bakı mətbəxində çox ləzzətli bir südlü plov var. Və çox adam bilmir. Məsələn, bizim komandamızda uşaqlar dedi ki, o necə yeməkdir, necə olacaq? Düyü, şirin, duzlu balıq çox ləzzətli bir dad olacaq sürcəmizdə bugün. Ardını deydik, de gəlsin. Keçdim daha, danışmıram. Ona görə bizə lazımdır süt, deməsəz danışmayacaq. Düyü, kişmiş, xurma. Bax, görürsünüz, burada hal-hazırda xurmanın tumlarını təmizləyirəm. Kərəyağı və axırda bizə belə bir balıq lazımdır, quru balıq. Bunu da biz bəli pişirəcək parda. Ondan sonra təmizləyib sütlü plovla bir yerdə. Şəkər tozu, pesok da əlavə eləmək olar. Kim istəyir pesokla yiyir, kim istəyir balıqla yiyir. Burada buna görə də bu balığı da bəlkə indi bilənlər də bilir. Məsələn, mən uşaqlıqdan həmişə görürdüm ki, bu balığı yaş qəzetə bükürdülər, yaş kağızlara. Sonra qoyurdular peçin üstündə. Bildiyimiz qəzeti istadırdılar və balığı bükürdülər ona. İndi bizə burada mümkün olmadığı üçün mən bunu tavada, başqa bir tavada bir az su əlavə eləyib qapaqla onu parda bişirəcəyim. Yenə eyni halda olacaq. Yəni bu zaten pişmişdi, hazırdır. Amma biz onu biraz para qoyanda... Kapsit olmuş da, hissə verilmiş balıqdır. Zaten bunu belə yiyirlər insanlar bu halda. Elə adi vaxtda bunu biz həmişə sizin üçün necəyəm, kartoşka ilə də pişirirəm, kartoşka soğutma belə yiyirəm. Sirkə soğan da elirsən. İndi hə, Allah qoysa pişirərik, baxarsınız, kimin zövqünü oxşayarsa o da pişirər. Atı danışın. Buyurun. Bizim, deməli, Bakılı qonşumuz var idi. Allah rəhmət eləsin, Həqiqət xanım. Bir gün dedilər ki, bəs sizə həmən bu yeməkdən pişirəcək. Mən də görmüşəm ki, üstündə ət olar, hər şeydə falan. Xəbərim yoxdur, üstündə quru balıq. Yəni, xatirəm var bu yeməklə. Hə, hə, hə. Gəldim, işte, hamı bizdə, ümumiyyətlə, bizim binada elədir ki, bütün qonşular bir-birinə gəlir, çox əladır da. Nə gözəl. Burada yenə pişirsə, onu ötürəcək belə. Gəldim ki, indi yeyirəm də mən də yemək. Baxdım ki, üstündə balıq, dedim, yox, mən bunu yemirəm. Təsəvvür eləyin ki, dedilər ki, yi də, sən bildiyin yeməkdən deyil, də yi bunu. Nəysə, səni yola gətirdilər ki, dadına bax. Ondan sonra mən sevdim də o yeməkdən. Mən fikirləşmişdim ki, qazandan bir nəfərin payını çıxdıq. Amma sən də mən sevirmiş. O çıxa bilər, çıxa bilməz. Çıxa bilməz, mənim payım olmalıdır. Hələ bir xatirəmiz də var. Bir dəfə yol gedirik. Deməli, yeməyə həval edir Cahidə, yəni Səliyan yolunda gedirik. Mən də parda pişən balığı heç vaxt sevməmişəm. Həmişə qızarmış balığı sevirəm. Östədiyim kimi pişirir. Cahid pişirir parda pişən. Həmən gün balığı qaldım aç. Bunlar yemədi. Özüm yedim qəşəyə hazırlayıb. Özünü eləyib, özü üçün. Bunları yola saldım. Mədəsini yumuşaq saxlasın deyə yol yeməyə hazırlayıb özünə. Ona görə o bilib neyini yiyib, onun bildiyini. Heç fitil bəy bilmir. Ay Cahid, mən istəyirəm ki, siz indi gözəl bir ifayla, belə gözəl, əhval ruhiyyəli, Elza xanımın çox sevilən bəstələrindən biri ilə təqdimatıma dəstək olasınız və mən təqdim edəcəm hal-hazırda studiyamıza bugün Elza xanımı xatırlamaqda, yad etməkdə, onun haqqında danışmaqda, bəstələrindən, sənətə gəlişindən, ilk addımlarından,
çox kiçik yaşlarından, evdəki halından, böyüdüyü mühitdən, bizim bilmədiyimiz ümumiyyətlə hər şeydən danışmağa ən çox haqqı olan insan gəlsin. Hal-hazırda studiyamızda Çingiz İbrahimov var. Elza İbrahimovanın doğma qardaşı. Xoş gəldiniz Çingiz mənim. Gündüz olar, gündüz olar, şəfəq yəyər yüz dünyam. Bir dünyamı qovuşar, dünyama qovuşar, sevinç dolu yüz dünyam. Gün olar, gündüz olar, gündüz olar, şəfəq yəyər yüz dünyam. Bir dünya mı kavuşar, dünya mı kavuşar, sevinç dolu yüz dünya. Çünkü ben hiç vakit bu yanvarın 10'unda hiç vakit hiç yerde iştirak edemeyen bir adamım. Ona göre ki bugün onun ad günüdür Elzik Hanım'ın. Bir aydan sonra da anam günüdür. Ona göre çok heyecanım, çok eserdaşırım. Canım, hoş geldiniz bize. Teşekkür ederim. Ben Murad Müellim'in hatırını çok isterim. Çünkü onun babasıyla, vaktiyle Ehsen Dadaşov'un kardeşi Mürsal Müellim'le bir yerde işlemişik. Mürsal Müellim benim, yani bir pille benden yukarı vazifedeydi. Muhtar Murad Dadaşov'un babası. Babası. Babayla derdim. Allah dünyadan köçənlərimize rəhmət etsin, qəni qəni rəhmət etsin. Bu sizin böyüklüyünüzdür ki, bax, illər keçsə də o bağı, o hörməti, o sevgini tutaraq bugün bizə qonaq gəldiniz. Təşəkkür edirəm, çox minnətdaram. Bütün heyətimiz adından sizə təşəkkür edirik. Allah razı olsun. Bugün sizə nə qədər çətindir, nə qədər həssas məqamdır, amma bir o qədər də qürurlusuz düşünürəm. Hər zaman Elza xanımın adı gələndə, nəğmələri, musiqisi gələndə bu bir başqa hiss olur. Yo, qürurluyum, amma dünən axşam gül dəstəyi, yəni çələngi yəni bir almışdım. Sizin müxbiriniz yəni gəlib dedi ki, Çingiz mənim ayın 10-unda iştirak edə bilərsiniz. Mən deyirəm, mən qəbr üstə gəlməliyim ailə üzvlərinin bir yerdə. Sonra fikirləşdim, dedim, eyb yoxdur, dedim. O xanımın şərəfinə mən baxmayaraq ki, yəni, bəlkə ürək, yəni, gedmək istəmir yəni, belə yerlərə. Təbii, mən sizi çox gözəl başa düşürəm. Çünki bu Murad müəllimlə də dostluğu var, onun qardaşının dostluğu var. Özü də böyük bir şəxsiyyətdir, yəni, mən niyə görə gedməyim ki, yəni, elə şey var. Bax, ən düzünü etmişsiniz, ən gözəl. Bax, saat 3-də də məni qaldırsaydı, mən gedəcəkdim. Mən oradan gələndə uşaqlar oxuyurdu, bu əsəri oxuyurdu, gecə bulaq başında. İnanırsınız, 69-cu ildə birinci dəfə o səsləndim. Flora xanımın ifasında, birinci dəfə. Baxdər müəllim, 3 il bundan öncə Qusarda dincələndə onu yazmışdı. 3 ildən sonra Elzik xanım o mahnını dünyaya çıxardıb. Demək istəyirəm ki, o mahnı mənə işarə verir ki, gəl otur, narahat olma, sakit ol. Və nə cür lazımdır, hər şey yüksək səviyyədə olacaq. Bəli, hər şey yüksək səviyyədə olacaq. Siz aparıcı sözü, siz demişsin, sizin verilişlərə çox baxmışam, siz demişsin. Yüksək səviyyədə bütün verilişləri aparmışsınız. Zövqlü bir xanımsınız, incə bir aparıcısınız, belə deyəndir. Çox-çox təşəkkür edirəm, minnətdarıq sizə, var olun. Alqışlar üçün gizməmi. Çünki bu qərarınız ən doğru qərardır. Biz hər zaman deyirik sənətkarlarımıza, onlara doğma olan insanlara səslənir ki, onları yaşatmaq üçün, onlar haqqında danışmaq üçün, onlar haqqında lazımlı informasiyanı, bilgini almaq üçün sizə çox ehtiyacımız var. Ona görə təşəkkür edirəm bir daha, minnətdaram. Bugün bəlkə biraz həssas məqam olacaq, bəlkə biraz kövrələyəcəyik, bəlkə danışıb doğrudan da xoş hissləri xatırlayacaq, keçmişə səyahət edəcəyik, amma gözəl olacaq, mən söz verirəm. Mən biraz dağ olan bir insanım, ürəyi də buz kimi saxlayıram, narahat olmayın, bu lazımdır. Hansı suallar olacaq, mən onları hamısını sizə bir-bir sədalayaram. Çox-çox. Çift baltardan başlayarıq, axırı kimi yerə. Maşallah. Çox təşəkkür edirəm sizə və görürsünüz ki, bax, belə çox dəyərli sənətkarın qardaş qonağımızdır və indiyə qədər Elza xanım haqqında bilmədiklərimizdə məlumatlanmış olacaq. Gözəl, doya-doya dinləyəcəyiniz, həzz alıb, zövq alacağınız bir proqramdır bugün incə səhərdə. Elə ona görə də istəyirəm ki, artıq ifalara yer verək və sənətkarlar dəvət etmişik. Hansı sənətkarlar ki, onların repertuarında, onların yaradıcılığında Elza İbrahimova dəsti xətti danılmazdır və çox böyük uğur gətirib onlara. Onlardan birini sevə-sevə dəvət edəcəm. Azərbaycan Respublikasının xalq artisti Simarə xanım İmanova qonağımızdır. Xoş gəlib Simarə xanım, bizə səfa gətirib.
Sizə sağlıq, ruhunuza sağlıq, var olun, dəyərli xanım sənətkarımız. Gününüz uğurlu olsun. Doğrudan elə ürək deyər ayrılığın, üzü dönsün bu dünyada. Bugünkü günü bizim doğrudan mən deyərdim, dahi sənətkar və əvəz olunmaz bəstəkar Eza İbrahimovaya həsr olunub. Nə gözəl. Mən sizə dərin-dərin təşəkkürümü bildirirəm. Və şəxsən burdan Murad müəllimə öz təşəkkürümü bildirirəm ki, belə dəyərli bəstəkarlarımıza, sənətkarlarımıza yəni belə gözəl gün hazırlayırsınız. Əlbəttə ki, belə insanlar heç vaxtı yaddan çıxmır. Unudulmur, bəli. Həmişə qəlbimizdə yaşayır, xalqın qəlbində yaşayır. Və deyərdim ki, valla elə sözlər var ki, onu sözlə ifadə eləmək olmaz. Bugün Elza İbrahimovanın qardaşı Çingiz müəllim burada buyurub, xoş gördük sizləri də.
Ve bizim burada güzel Cahan grubu. Cahan grubu buradadır. Musikçileri, herkesi salamlayıram. Sizi salamlayıram ve bizim güzel anamızı salamlayıram. Maşallah halikeler yaradır. Özlə bugün bilirsiniz, mən hardasa eşitdim. Plov olacaq, sütlü plov olacaq. Əsli, yəni xanəndələrin yemeği de bu. Buradan. Yani sese xeyirli bir şeydir. Ay, sütlü plov yaxşıymış. Bəli, elbette. Aa, ne güzel. Ona da bugün xanəndələrə de qonaqlıq veririk. Mən ondan dadmamış, gedən deyiləm. Əsla, hiç mən də sizi buraxan deyiləm. Çok hoş geldiniz bir daha. Teşekkür ederim İsmar Xan. Çok sağ olun. Bizə baxan tamaşaçılarımızı salamlayıram. Günleri uğurlu olsun, xeyirli olsun. Mən inanıram ki, bu güzel günü yani bizə baxacaqlarsa, mütləq sayənizdə. Burada bugün o kadar güzel mahnılar ifa olunacaq. Bizim İlza İbrahimovanın güzel mahnıları olacaq. Güzel sənətkarlarımız olacaq. İnşallah izləsinlər İnşallah. Bizi. Çok teşekkür ederim. Buyurun, ürəyiniz harada istəyir, harada rahatsız, orada əyləşin. Və növbəti xanım sənətkarımızı dəvət etmək istəyirəm. Onu hədsiz dərəcədi çox istəyirəm. Hər zaman o sadəliyi, xanım xatınlığı və mahnılarına verdiyi böyük sevgi ilə yenə də bugün qonağımızdır. Öncədən təşəkkür etmək istəyirəm və xatırlatmaq istəyirəm ki, Elza İbrahimova bəstələri, musiqisi onun da yaradıcılığından vazgeçmədi. Onun da yaradıcılığında, onun da o məxməri səsində öz əksini tapdı. Azərbaycan Respublikasının əməkdar artisti Gülistan xanım Əliyeva bizə gəlir. Xoş gəlir, səfa gətirir. Xoş gəldiniz Gülistan xanım. Çok muhteşem, hoş geldiniz Gülistan xanım, buyurun, eyləşin, tamaşaçılarımızı salamlayın. Necəsiz? Hoş gördük, her birinizi elə gözəl insanlar dəvət eləmişsiniz, Misalə xanım.
tamaşaçılarımızla salamlaşmağı unuttum. Hər birinizin sabahı xeyir olsun, əziz izləyicilər. Hər birinizin sabahı, bax, belə gözəl nəğmələrlə açılsın. Amin. Belə gözəl bəstələrlə, belə gözəl bəstəkarların həyatı ilə, yaradıcılığı ilə açılsın. Və bu, əlbəttə, bizim üçün də çox xoşdur. Bir sənət adamı olaraq məhz belə bir verilişdə, belə bir anında, belə bir nəğmələrin qoynunda bu verilişlərdə iştirak etmək. Çox təşəkkür edirəm. Siz var sənə. Olun. Bax, bu veriliş üçün Elza xanımın doğum günü ərəfəsidir. Siz onu yad etdiyiniz üçün. Əlbəttə ki, Elza xanım Azərbaycan xalqının varı dövləti, xəzinəsidir. Və bizim sənət həyatımızda, bizim yaradıcılığımızda çox önəmli bir yer tutan bəstəkardır. Məkanı cənnət olsun, ruhu şad olsun. İnşallah, çox təşəkkür edirik. Bir daha xoş gəldiniz. Mən özəlliklə xanım sənətkarlarımızı dəvət edəndə dedim ki, onların repertuarından da, onların sənətə gəlişindən, mütləq o gözəl səslərindən, avazlarından da Elza xanımın o sehirli barmaqlarından süzülən notlar, o musiqi vaz keçmədi. Hər birinizin həyatında onun musiqilərin bıraxdığı bir iz var. Birazdan biz ətraflı şəkildə ondan danışacağıq. Özəlliklə istəyirəm ki, belə deyək də, bu musiqini ifa etdiniz, hansı ruhla oxudunuz və o ruhun qarşılığı sizə nə verdi, nə kimi qayıdışı oldu sizə, bu barədə danışasınız. Amma hal-hazırda növbəti qonağımı da dəvət etmək istəyirəm. Maşallah olsun, bugün həqiqətən də sənətkar axını var studiyamıza, xalq artistləri, əməkdar artistlərimiz, səsi ilə, avazı ilə sizin, bizim ruhumuzu oxşayan dəyərli sənət nümayəndələri ki, onlardan biri də Respublikanın əməkdar artisti, bizim çox dəyərli Zakir Əliyevdir. Xoş gəldiniz Zakir müəllim, buyurun. Gözlərində yenə gülək oxundu. Mən nə dedim, ürəyinə toxundu. Bu adətdir, aralıqda söz olar. Gəl barışaq, niyə küstün, niyə yar. Bu adətdir, aralıqda söz olar. Gəl barışaq, niyə küstün, niyə yar? Ürəyimdə xatirələr oyandı. Ötən günlər göz önündə dayandı. Bir olardı söhbətimiz, sözümüz. Bir gülərdi ürəyimiz, gözümüz. Bir olardı söhbətimiz, sözümüz. Bir gülərdi ürəyimiz, gözümüz. Yanağını çiçəklərdə aradım. Çəmənləri saçın təmiz daradım. Ay üzünə dedim budur sabahım. Niyə küstüm, nədir mənim günahım? Niyə küstün, nədir mənim günahım? Ayla sular gözlərindir dedim mən. Xoş nəğmələr sözlərindir dedim mən. Bir keşkimə bircə səni istədim. Nə edim ki dönük çıxdı ismətim. Bir keşkimə bircə səni istədim. Nə edim ki dönük çıxdı ismətim.
sadece seni isterim. Neydim ki döni çıxdı ismetim. İlk eşkime bircə seni istedim. Neydim ki döni çıxdı ismetim. Neydim ki döni çıxdı ismetim. Neydim ki döni çıxdı ismetim. Çok teşekkür ederim. Buradayım. Hoş gördük. Sabahınız xeyir olsun. Maşallah stüdyomuz böyle her taraftan sizi görebilirim. Böyle olsun stüdyomuz hemşire. Yani, hoş geldiniz güzeldi. Zakir Bey. Hamızı salamlayıram. Bütün yaradıcı heyeti burada olan qonaqlarımızı, sənətkarlarımızı, Çingiz müəllimi, gözəl Cahan qrupun ürəkdən salamlayıram. Ve bizim gözəl xanım, gözəl ana, Litviya ananı salamlayıram. Var olasınız. Əlləriniz var olasınız. Ve bütün dünya Azərbaycanlılar ürəkdən salamlayıram. Sabahlarınız həmişə xoş açılsın. Bayaq sənətkar dostlarım da dedilər, gözəl musiqilərlə açılsın. Çünki biz o böyüklüyə layiq xalqıq və Allah Taala bizə çox böyük bəstəkarlar nəsib eləyib. Hər xalqın belə böyük bəstəkarı yoxdur. O ki qaldı bizim gözəl sənətkarımız ruhu şad olsun Elza xanım İbrahimova. Allah ruhun şad eləsin. Allah Çingiz müəllimə can sağlığı versin. Çox şad oldum Çingiz müəllim sizi bugün görmək. Elza xanım mahnıları ilə biz böyümüşük, sənətdə formalaşmışıq. Əgər sənətə gələn hər bir ifaçı Elza xanımın nəğmələrinə müraciət eləsə, mən deyərəm ki, onun üçün ən böyük məktəbdir və o sənət aləmində çox gözəl bir mərtəbəyə yüksələ bilər, formalaşa bilər. Bəli. Xoş gördük sizi. Hər biri elə təhsildir bu mahnıların, bu bəstələrin. Və oxuduğum bu nəğmə Gəl Barışaq mahnısı Elza xanımın musiqisi, əlbəttə ki, sözləri də bizim gözəl şairimiz, ölməz şairimiz ruhu şad olsun, Əliyağa Kürsaylı sözləridir. İfa eləmişəm mən, Zakir. İfanı da etmişəm, mən Zakir Əliyev. Xoş gördünüz. Gözləməyən yerdə. Can, necəsin? Sağ ol, çok teşekkür ederim. Salam biraz meleş. Tempo da tamam başka, ben için böyle tecrübe edeyim ama çok güzel oldu. Çok sağ ol. Fergli olup ha deyirsiniz. Yok yok, her şey normaldir. Yani o formada yani təqdim böyle ne olur mu? Yani aranjman yakında. Yok yok yok, her şey yüksek seviyede. Ben dedim, ben gözlemirdim bu tempo. Çok necə deyim, titizliklə yanaşır Elza xanımın hədsizlərinə, hər bir mahnısına, musiqisinə. Kimsə müraciət eləmək istəyəndə hətta Çingiz müəllim deyir ki, mən bilməliyəm. Sən bunu hansı formada edəcəksən, necə edəcəksən? Xüsusilə gənclər buna müraciət edəndə Çingiz müəllim o qədər diqqətlə yanaşır ki, əlbəttə ki, Allah sizi var eləsin. Amin, Çingiz müəllim. O qədər alicənablı ki, Çingiz müəllim. Mən düşünürəm ki, bu bir bacımdır, mənim ailəmin sərvətidir, nimətidir, mənə doğmadır, mənim canımdan candır. Fikrindən də başqa ölkənin sənətkarıdır kimi yanaşdığı üçün onu qoruyur. Niyə görürsün ki? Bəli, təbii. Qətə inanmaz. Birincisi, Elza xanımın mahnı oxuyan adam onu koruya bilməz. O cür yazdı ki, ayıb olar onu körləsən. Nə qədər də zəif oxusun, bəli, nə qədər zəif olsa, yenə gözəldir. Bəli, yenə də gözəldir. Yenə də hörmətli olursan. Mən istəyirəm növbəti qonağımı dəvət edim. O da Elza xanım bəstələrinə öz səsi ilə bir başqa sevgi qatdı. Bir başqa nəfəs verdi. Onun zəngölələri, onun səsinin axarı Elza xanımın sevgi ilə hazırladığı bəstələrdə o qədər gözəl vəhdət aldı ki, mən düşünürəm ki, siz onun da repertuarında məhz Elza xanımın bəstələrini bir başqa bəyənirsiniz. Bugün qonaqlarımızdan biri də Eldəniz Məmmədovdur. Xoş gəldi Eldəniz bizə. Sar bülbül, sar bülbül.
cehazin yalıklı nəğme anamın qəlbini sarardı min dərdə min qəmə odlardı ürəyini anamın dərdimə səlimə Kimi durup keşimde geceden süphe kimi durup keşimde a benim kaygıma kalan mana gah öz kucağımda yer gah da beşikte yemmele şirin şirin lay lay çalan mana Yaban doydun ya, menden ey doymadın. Benim anam, ay anam, sensen halıma yana. Büyüttükçe bizi sen, büyüttükçe bizi sen, saçlarına düşürden. Sar bülbül, sar bülbül, sar bülbül. Bizim Xəzər ne gözəldir incəsən, ne gözəldir bizim Xəzər, ne gözəldir incəsən,
ne güzeldi bizim Xəzər, ne güzeldi necə səhər, ne güzeldi bizim Xəzər, ne güzeldi necə səhər. Ne gözəldir bugün İncə Səhər, bəli, çünki sənətkara həsr etmişik bugünkü proqramımızı. Proqramımız başlayandan çox gözəl bəstələr izləyirsiniz, dinləyirsiniz, çox dəyərli sənətkarlar görürsünüz və bugün biz xatırladığımız, yad etdiyimiz böyük bəstəkarımız, böyük sənətkar, Azərbaycan musiqisinə misilsiz töhfələr verən Elza İbrahimovanın dost, doğma, qanı bir, canı bir qardaşı Çingiz İbrahimov buradadır. Hər birinizə təşəkkür edin bir daha və Eldənizlə bir salamlaşa bilmədik. Reklam fasiləsinə çıxdıq. Eldəniz, xoş gəldin. Təşəkkür edirəm, sabahınız xeyir olsun. Hamını salamlayıram bütün televiziya tamaşaçılarımızı və nə gözəl ki, nə xoş ki, bu günləri doğrudan da çox böyük bəstəkarımız Elza xanım İbrahimovadan belə bir veriliş hazırlamışsınız. Mən də bu gözəl sənətkar dostlarımızın yanında və dəyərli Çingiz müəllim yanında mən də Elza xanımın mahnıların, əsərlərin ifa edirəm. Və mənə də nə xoş ki, böyük bəstəkarla mənim çox dərin, sıx əlaqələrim olub. Elza xanımın evində dəfələrlə olmuşam. Qonaq olmuşam. Mən rəhmətlik xətrimi çox istəyirdi. Mən də onun xətri, biz ailəlikcə o ailənin xətrini çox istəyirdik. Yəni, sıx bir əlaqəmiz var idi Elza xanımla. Ətraflı danışacaq bu mövzuları. Çünki bugün doya-doya Elza xanım xatirələrini istəyəcəyik sizdən. Hər birinizə təşəkkür edirik. Elza İbrahimova həsr etdiyimiz onun bəstələrindən, mahnılarından, görüntülərindən qısaca bir sujet təqdim edəcəyik sizə və canlı ifalarla dönəcəyik. Buyurun, izləyin. Onun mahnılarını hər kəs sevir, dinləyir və zümzümə edir. Çünki təkcə xatirələrdə deyil, həm də nəğmələrdə yaşayan bəstəkardır o. Elza İbrahimova, Bilməzdim, Gecələr Bulaq Başı, Ey vətən, qurban verərdim, gəl barışaq, mehribanım, yoxluğunu bilə-bilə, sən yadıma düşəndə və digər yüzlərlə mahnısını kim sevməz ki? Bu mahnılar ruhumuza qida olub, zövqümüzü oxşuyub. Dillər əzbəri olan bu bəstələr hər birimizə xalq mahnıları qədər doğmadı. Bəstəkarın yaratdığı hər bir əsər onun övladıdır deyirlər. Elza İbrahimovanın isə belə mükəmməl övladları yüzlərlə idi. Ömrünü sənətə həsr edən Elza İbrahimova, mahnıdan tutmuş operaya dək musiqinin müxtəlif janrlarında bəstələdiyi əsərləri ilə hər zaman seçilib və sevilib. Şəxsi həyatında bəxti gətirməyən Elza İbrahimova sanki xəyalında canlandırdığı bütün xoşbəxtliyi bəstələrində tapırdı. Nəğmələrində sevirdi, sevilirdi və xoşbəxt olurdu. Bəlkə də onun əsərlərinin bu qədər qəlbə yaxın, bu qədər kövrək olmasının səbəbi də elə bəstəkarın daxili aləminin təlatümü idi. O təlatüm ki, onun barmaqlarından süzülüb notlara çevrilir və ürəklərdə taxtac qururdu. Bugün xalq artisti, istedadlı bəstəkar Elza İbrahimovanın doğum günüdür. Biz bütün dövrlərin əvəzolunmaz sənətkarlarını dərin hörmət və ehtiramla anırıq. Ruhunuz şad olsun, xanım bəstəkar. Azərbaycan musiqisi var olduqca, siz də hər zaman yaddaşlarda və qəlblərdə olacaqsınız. Küləyə Qoy göynə
gözümüz, bükülmesin dizimiz. Gide yüzü küleye, bükülmesin dizimiz. Gide yüzü küleye. Teşekkür edirik. Simarə xanım, Azərbaycan Respublikasının xalq artisti, bizim sevimlimiz, gözəl səsi, avazı. Simarə xanımın bir başqa səsləndi, canlı-canlı. Çox sağ olun. Canlı-canlı, biraz nasazırdım. Hər şey əladır, mükəmməl. Canlıdır. Əlbəttə ki, deməli bu mahnının hər birimiz bu adını gedə yüzü küləyə bilirik. Aha, bəli, belə deyirik hamımız. Bəli, hamımız belə bilirik, amma... Çingiz müəllimlə bayaq söhbət eləyəndə... Yaxşını Çingiz müəllim dedi. Bəli, Çingiz müəllim dedi ki, Simarə xanım, bu mahnının adı Sevgilim Tut Əlimdən. Tut Əlimdən, elə adlanır. Ha, belə yəni, bu mahnının adı Sevgilim Tut Əlimdən. Bir parçanı götürüblər onu. Bundan sonra kim oxuyacaqsa, kim səsləndirəcək, mütləq ki adını Sevgilim Tut Əlimdən qeyd. Əlağa müəllimin də ruhu şad olsun. Bəli, düz deməyəndə onlar əsərlər. Bəli, sözləri Əlağa Kürçaylınındır. Musiqisi əlbəttə ki bizim dahi bəstəkarımız Elza İbrahimoviya aiddir. Ruhu şad olsun, məkanı cənnət olsun. Bəzi adamlar elə bilir ki, bu xalq mahnı. Mən YouTube kanalı aparıram, həmişə düzəliş edirəm, xalq mahnısı deyildirəm, bunun müəllifi var. İndi Çingiz müəllim, görün, Allah rəhmət eləsin. Allah nə rəhmət eləsin. Yəni, onu o qədər gözəl yazıb ki, yəni xalqın ruhunda, Elza xanım xalqın ruhunda yazıb, artıq hər kəs onu xalq mahnısı kimi tanıyır. Əslində bu gözəl bir şeydir. Yəni, o bəstəkarını dahiliyidir, deyərdir. Əlbəttə, mən onu imkar eləmirəm. Demək istəyirəm ki, xalq mahnısı deyəndə elə bilirlər ki, bir yerdə bir beş nəfər yığışıblar, onu da yazıblar. Bəli, bəli, bəli. Amma onu yazan olur, bəli. Yazan bir nəfər olur. Təbii ki, xalq mahnısı dildən dilə düşən bayatılardan, zümzümələrdən, o belə deyək də yığılıb, toplanıb bir araya gəlib, çalıb oynayıblar, dilə düşüb, necə ki bu uşaq əziz deyirik, sevəliyirik, belə yaranır bir dilimizdə zümzümə, öz uşağımıza, sevdiyimizə, doğmalarımıza edirik. Belə yaranan və ildən ilə, yaşdan yaşa, zamandan zamana, dövrdən dövrə dəyişərək gəlib çıxıb xalq mahnısı olur. Və bəzi doğrudan da çox sevilən insanların işi, əsəri. Bax, belə anılmasa, belə yad olunmasa, zamanında sevgidən, xalqın elə sevgisindən, rəğbətindən xalq mahnısı kimi yadda qalacaq. Amma bəs proqramlarımız nə üçündür? Bəs marifləndirmək nə üçündür? Televiziya, radio, bax bu saytlar hərdən
çox rica edərdim ki, o qalmaqallardan, hayküydən filan kəs filan şey giydi, filan kəsin evində filan şey oldu, filan kəs filan yerini əməliyyat elədi deyimlərindən çıxıb, bir bloku bəstəkarlarımıza, bir bloku aktyorlarımıza, bir bloku sənətkarlarımıza, muğam ifaçılarımıza bunu oxudu, bunu yazdı, bunu hazırladı deyə hazırlayın. Çox rica edirik sizdən. Yəni, bəzən bizi qınıyırlar. Bəzən bizi qınıyırlar ki, televiziyalar belə, televiziyada heç nə yoxdur. Güç birlikdədir. Kim tək iş görə bilir ki? Salim, yəni, bu işdə oradan da güç işi dəvət edir. Sizin verilişiniz ən baxılan bir verilişdir və Avropadan mənə demək olar ki, hər həftə zəng olur. Hər zəngdə də, hər gün olunsa belə, deyirlər ki, Xəzər kanalda Vüsalə xanım verilişi. İstəyirik ki, o verilişə gedəsiniz. İstəyirik ki, o verilişdə çox görməsiniz. Biz özümüz də sevəsiniz, istəyirik ki, gələsiniz. İstəyirik ki, Vüsalə xanım bu verilişi o qədər baxımlıdır, o qədər seviləndir ki, həmişə dəyərli sənətkarları, dəyərli sənət adamlarını görürük o verilişdə və çox sevilir. Xəzərində bu proqramı çox baxılır və sənə uğurlar arzuluyuram. Çox doğru bir yoldasan, artıq neçənci dəfədir sizin verilişinizdə oluram və hər dəfədə daha bir irəliləyiş, daha bir yön, daha bir istiqamət görürəm. Sənə təşəkkür edirəm və uğurlar arzuluyuram. Ümumiyyətlə, Sarı xanım, çox gözəl mövzuya toxundunuz. Yəni, bu xalq mahnısı məsələsinə. Yəni, əlbəttə ki, ümumi xalq birləşib, Çingiz müəllim demiş ki, yəni 5 nəfər, 10 nəfər birləşib bir melodiyanı yaratmır. Yəni o mahnının müəllifi var, yaradıcısı var və əfsuslar olsun ki, əvvəllərdə müəyyən bəstələr ki, var idi, mahnılar ki, yazılmışdı. O mahnıların müəllifi heç vaxt deyə bilmir ki, bunu mən bəstələmişəm. Çünki bəstəkar statusu gərək alardı o insanlar. Yəni amma çox şükür ki, o melodiyalar, o mahnılar, xalq mahnısına çevrilib, çünki xalqın qəlbində iz qoyan mahnılardır onlar. Və o cümlədən bizim gözəl bəstəkarımız Elza xanının bugün biz işığına yığışmışıq, nuruna yığışmışıq. Allah qəbrin nurla doldursun. O insanlar ki, Azərbaycan musiqisinə təmənnasız xidmət eləyiblər. Yəni, onlardan da biri Elza xanımdır. Allah ruhunu şad etsin və onun nəğmələri, nə qədər Azərbaycan xalqı var, yəni Azərbaycan musiqi tarixində gözəl ifaçılarımız var. O nəğmələr həmişə yaşayacaq. Necə deyim, Allah Teala elə eləsin ki, yəni bir-birindən yenə də bəstəkarlarımız doğulsunlar. Onlar bizim musiqimizdə gözəl nəğmələr yazsınlar. Yəni onda yaxşı ifaçılar da yetişir. Yəni yaxşı ifaçılar da yetişir o mahnıların sayəsində. Elə o yaxşı ifaçılar yetişsin deyə, bax, belə dəstəyimiz çox önəmlidir. Siz sənətkarların, proqramlarınızın, verişlərimizin və buyurun, Çingiz müəllimin fikri var. Müştərək yazanlar bu əsərləri kimdir? Elza xanımın iki müəllimi, birinci bir ay onda oxuyub, Cövcət müəllim görkəmli bəstəkarı Qacıb, ondan sonra Qara-qarı sirkinə keçib. Onlar yazıblar Müştərək vətən operasını iki nəfər yazıb. Bunu mən bilirəm. Bəlkə düz demirəm. Yəni bu mində bir hallarda olur, ekstrem hallarda olur, nadir hallarda olur ki, belə yəni bəstəkarlar birləşib və yaxud da söz yazarları olur, o da var. Məsələn, bizim çox gözəl söz xridarlarımız var. Meyxanaçı kimi adı gedən insanlar çoxun şeirləri də hal-hazırda gündəmdə oxunan mahnılar, musiqilər. Çünki şairdirlər, çünki söz bacarıqlar var, söz dastanıdırlar onlar və bunun üçün də onların yazdıqları sözlər hərdən olur ki, bir qafiyəsində, bir dəstəyində bir yoldaşından, bir həmkarından dəstək ala bilir. Və mən bir məlumatı da çatdırım biz izləyən tamaşaçılarımızın diqqətinə ki, bugün İncə Səhərdə daha bir sənətkarımızı yad edəcəyik. Çox böyük insan İncə Sənət xadimi və nəğməkar şairimiz, mən onu hədsiz dərəcədə çox sevirəm. Onun insanlığını, ruhunu, ailəsini, səmmiyyətini, hər zaman televiziya aləmində olan dəstəyini, sənət adamlarına olan dəstəyini və mənim də yaracımda, mənim də illərdir televiziya sahəsində olan proqramlarımda hər zaman böyük rolu olub, böyük dəstəyi olub. Bizim dəyərli baba vəzir oğlu, bugün doğum günüdür. Biz baba müəllimi təbrik etmək üçün Aysəlimizi yeni qonaq göndərmişik. Birazdan bağlantımız olacaq, canlı bağlantı olacaq baba müəllimin evindən. Odur ki, izləyin, baxın, baba müəllim doğum gününü elə səhər saatlarında bizimlə qeyd etdi. Xəzər kollektivi, İncə Səhər komandası baba vəzir oğlunun evində olacaq. Biz onun doğum gününü təbrik etmək üçün canlı bağlantı edəcəyik. Və mən istəyirəm ki, Çingiz müəllim,
sizin bax, getirdiğiniz o bir zərf var. Orada şəkillər mi var, sənədlər mi var? Bəli. Bir onlardan danışaq. Ümumiyyətlə sonra o az yaşlı vaxtlarınızı, kiçik yaşlarınızı xatırlayaq. Necə bir qız idi Elza xanım? Bilirsiniz, bu 2020-ci ilin noyabr ayıydı. Noyabrın 8-i idi. Biz də Elza xanımın qızı ilə evdə televizorda baxam, yəni o məqamda zəng gəldi hardasa. Baxıram, deyirəm Rüşəyətdir də. Mənə rus dilində deyirlər ki, siz zəhmət olmasa, dedim, özünüzü təqdim edin de, kimsiz, neçə. Onun deyir, əhəmiyyəti yoxdur, biz sizə bir gözəl bir xəbər çatdırmaq istəyirəm. Deyirəm, buyurun, çatdırın da. Falan sayta girin, deyir, orada görəcəksiniz hər şeyi. İnanırsınız, mən indi danışıram, mənim indi də tüklərim biz-biz olur. Mən o sayta girmişəm. Görürəm, o boyda qəmi, bəli, Elza xanımın bəli. Adını daşıyan. 126 metr. Özdə Rusiyada, Qaradənizdə. Çox rica edirəm, mən gəlirəm. Zəhmət olmasa bir, mən, bu mənim üçün yadigar qalır. Bu da deməli, bu... Var bizdə şəkillər. Hə, baxın, bizdə orada heyətimiz artıq şəkilləri yani, çıxarıb hazırlayıb. Yəni, mən açığı deyim, dəhşətə gəldim. Qızı dedi ki, bəlkə yalan da o, belə fake dilər. Dedim, fake, belə şey fake olar, dedim, bu yazı deyim. İkincisi, bu İstanbul'dan, Bosfor'dan qayıdan başı, o zərzələdən sonra bu qayıdır. 9000, biz şalvar pul aparırdık ki, kömək eləmək üçün. Elza xanım 9000 ton yük aparıb İstanbul'a. Ay, yani zərzələdən sonra. Bəbələ şeylərini aparır. Bəbələ deyir. Allah ömür verirdin. Biz buradan Türk qardaşlarımıza... Yok, bu nadir hallarda belə şey olur. Rusiya, ara, Azərbaycan, yani belə baxanda da. Yani düzdür, biz bir yerdeyik ama... Məhz bu gəmiyə Elza İbrahimova adı verilib. Bu bizim üçün böyük fəxirdir, böyük qürurdur. Baxın, nə gözəl yansıtma etdi. Çingiz müəllim deyir ki, biz buradan paltarları göndərəndə, dəstəyimizi, yardımımızı göndərəndə Elza xanımda 9000 ton yük aparıb çiğnəndi. İnşaat materialları ora, zərzələdən sonra. Bəli, zərzələ olan ərazilərə dəstək üçün məhz bu gəmi ilə aparılıb. Bu böyük qürurdur, doğrudan böyük fəxirdir. Mən düşünürəm, siz dediniz mənə, indi daha çox toxundu bu söz. Çünki Rusiya 125 milyon olan bir xalqdır. O qədər akademik var, o qədər qəhrəman var, o qədər müharibənin içində ola-ola onlar belə bir mən, bizim üçün yadigar, Azərbaycan xalqı üçün yadigar. Bu zarafat gəlməsin. Bu çox böyük bir yəni, mən düşünürəm orada bir Azərbaycanlı Əli, Azərbaycanlı dəstəyi var. Çünki mümkün deyil ki, Elza İbrahimova bəstələri kimisə ürəyində yer etməsin. Orada o dəstək var, əl var ki, bizim adımız orada var. Bizim sənətkarımızın adı orada var. Var olun, Allah sizə ömür versin. Bax, bu bizim üçün çox dəyərli bir fakt oldu. Biz bunu danışanda bilirdik. Sadəcə dedik ki, Çingiz müəllim təqdim etsin və bilməyənlər də bilsin. Doğrudan da çox gözəl və çox sevindirici xəbər. Maraqlı bir şeydir deyə mən YouTube-a gələndə mən özüm YouTube-a mən baxdım. Bunlardan yani o Qaradənizdə. Qaradənizdə var mı? Var. 3 dənədir. Həmin həcmində 126 metr, eni də 16. Birincisi dünyada tanınmış bəstəkar Sergey Rahmaninov yazılıb. İkinci onların bayrağının altında o yani o dənizdə o Rusiyanın bayrağının altındadır. İkincisi müəllim Qarakarayev Azərbaycan bayrağının altındadır. Həmən yan-bayan diyanıqlar. Üçüncü də onun tələbəsi Elza İbrahimova. Yenə də onların bayrağının altındadır. Da belə. Bax, belə yaşamaq lazımdır. Bilsiz maraqlısınız. Heç bir zaman yox kimi sayılmırsan. Çingiz müəllim o qədər onu, necə deyim, bir uşaq kimi sevinirib. Əlbəttə. Bu, necə deyim, bu bir ailə sevgisindən başqa Elza xanımın yaradıcılığına, onun bir bəstəkar varlığına olan sevgisidir. Bax, özəlliklə onun kimi bir sənətkar kimi onu qoruyur. Azərbaycan sərvəti kimi onu qoruyur. Belə bir gözəl söz var, göz bəbəyi kimi qoruyuram. Niyə görə? Mən özüm üçün onu qorumuram. Mən Azərbaycan xalq üçün qoruyuram ki, o xalqın, yəni o zövqi o formada formalaşsın. Ancaq onun mənim... Yəni, doğrudan da musiqinin dili yoxdur da. Yəni, bütün çox sevindirici bir haldır ki, yəni bizim gözəl bəstəkarımız Elza xanımın adına belə bir gəmi veriblər, yəni onun şərəfinə. Və əlbəttə ki, mənə elə gəlir ki, Elza xanımın mahnıları nəinki Rusiyada, bütün, yəni Rusiyada, nəinki bütün Avropada
sevilir onun mahnıları. Yani ona göre ki doğrudan hamısı mahnıların hamısı o kadar birbirinden güzeldi. Mən, yani ne kadar ki Azerbaycan yaşayır, Eza Hanım'ın mahnıları hem şey yaşayacak. Bəli, her zaman. Bayağı, məkanı cennet olsun. Dinleyirəm, məsələn, Gülsan Hanım oxudu Mehribanım. Bəli. Ne kadar həzin notdur. İnsan ne kadar sevmək istiyor. O sözə böyük sevgi yaranır. Necə, o Mehribanım mahnı var, istəyirəm bir kəlmə söz deyim. Vahid müəllimi de buradan salamlayıram. Vahid müəllim onun üçüncü kursda Politeknik İnstitutu oxuyanda o tələbə idi. O şehri Vahid Məlim Təlibə ola yazmışdı. O studiya zapis var idi, fəaliyyət 9'da. Adil Bəbirov rəhmətli orada azad idi, rejissor idi. Vahid Məlim orada gəlmişdi. Təsadüfən oraya gəlmişdi, Adil Bəbirov'un yanındaydı. Adil Bəbirov'dan soruşdum, dedi bir dənə şehri yazmışam. Qatarla qayıdırdım Yevlaqdan. O dedi, niyə şehirdir? Deyir, Mehribanımdır. Dedi, indi bir cavan xanım gələcək, Elzi xanım. 68'den söhbət gedir. Təxminlə 30 yaşındaydı. Dedi ona bir təklif eləyərsən. Mən deyir cürət elə bilmərəm bir o tanımış bir bəstəkar. Deyir o sadə adamda yaxınlaş bir studiya gəlirin. Vahid müəllim o vaxtdan 68'de yazılan əsər sonra onu birinci dəfə Şəfqət xanım oxuyur. Bəli. Deməli 3 ildən sonra əvvəlcə Yalan Hadiyəli oxumuşdu. Birinci əsər, 69 aprelin 19'unda. Sonra ikinci, üçüncü, üçüncü, maşallah. İkinci, üçüncü əsəri oldu. Bakının Işıqları, Gecə Bulaq Başında Baxdər Müəllimin və s. və ilə qurban verərdim. 72-ci keçən günləri, bəzi adamlar deyirlər, ötən günləri qaytarırlar. Deyirəm, siz niyə bu adı niyə belə bu formada təqdim edirsiniz? Bu düzgün deyil, Rafiq Zeka bunun müəllifidir, xanım da onun adı var, varisi var. Aydan xanım, siz niyə bunu dəyişirsiniz? Niyə bunun ritmini dəyişirsiniz? Akif İslamzadənin ifadə edeyim. Elzi xanım, bu 11 tank, birinci tankı getirən xanım olubdu Azərbaycan xalqına da. Tankı burjuha əhəngi olan bir əsərdi. Evet. Onu qoymazdı o vaxt, Sovet dövründə ki o səslənsin efirdə. Qoymazdı. Bəli, bəli, bilirəm, qadağalar var idi zamanında. O cürət elirdi ki, o cürət elədi o illərdə. Biz 90... danışacağıq daha ətraflı. Hələ zamanımız çoxdur, vaxtımız var. Doya-doya danışacağıq. Mən bilirəm, siz bizə ürək dozu gəlmişsiniz və biz istəyirik ki, doğrudan da Elza xanım haqqında bilmədiklərimizi bilək. Uşaqlıq illəriniz, yazıları, bəstələri, ilk işinə, ilk sənətinə başladığı məqamlar və hər bir sənətkarımızın da ayrı-ayrılıqlı xatirələri var. Hər birini bölüşəcəyik, amma reklamlardan sonra. Aşkımızdan küser birden,
Möhtəşəm, çox gözəl bu duet. Biz özəlliklə istədik ki, bu duet də bugün səslənsin. Duet çox gözəl səslənsin. Elza xanımın ruhuna şad etsin. Gülüstan xanım təklifi olub. Əli, Gülüstan xanım bilir ki, Elza xanımı bir kənardan da bir müğənni kimi, bir ifaçı kimi yox, bir də insan kimi, bir dahi bəstəkar kimi çox sevib. Hətta fanat olacaq dərəcədə sevib. Bilirəm sizin bu. Bəli, fanatıyam. Belə demək də olar. Çünki dəyərli mahnı, dəyərli musiqi hər zaman öz izləyicisini tapır və heç zaman itmir. Və o yaradıcı insan, o bəstəkar o qədər ömrü var ki, nə qədər ki onun mahnılarının ömrü var, nə qədər ki onun nəğmələri yaşayır, o da yaşayır. Və mən onun qarşısında baş əyirəm. Mən tələbəli illərimdə mən tanımışam Elza xanımı. Düzdür, bir müəllim kimi hər zaman görüşürdük, hər zaman salamlaşırdıq, amma o qədər sakit, o qədər mütəvazi, o qədər, necə deyim, qara dinməz adamıydı. Yəni, heç kimdən işi olmazdı, sakit gələrdi işində. Hansı sinifi açardın ki, Elza xanım oradadır, məşğuldur, yazır, yaradır. Yəni, belə bir insan kimi qalıb mənim xatirimdə. Mən düşünürəm ki, danışacağı bu qədər bəstələr varmış. Bəli, bəli, onun sözləri, onun musiqiləri, onun duyğuları danışıb həmişə, yaşayıb və həmişə deyirəm ki, yaşadanlar yaşasınlar və gözəl nəğməni, gözəl əsərləri yaşadan insanlar yaşasınlar. Sizə təşəkkür edirəm, hər zaman sizə minnətdaram ki, və mən arzu edirəm ki, hər birimizin həyatımızda belə bir insanlar olsun, belə bacılar, qardaşlar olsunlar ki, belə qoruyan insanlar, sahib çıxan insanlar, bəli, onun sərvət kimi xalq üçün qoruyan, əzizləyən insanlar olsun. Bu bir mirasdır, xalqımızın mirasıdır. Və mən istəyirəm ki, Eldəniz fikirləri bölsün, çünki çox gözəl bağları olub. Çox gözəl bağlarımız olub Elza xanımla və bir daha mən Çingiz müəllimə dərin təşəkkürümü bildirirəm ki, siz demişkən, doğrudan da Elza xanım sənətinin qoruyucusudur Çingiz müəllim. Düz də eləyir, yəni bir dəfə o vaxtın biz Elza xanım gildə olanda onun bir mahnısını başqa aranjmanda etmişdilər. O xoşuna gəlmirdi, onun mahnılarını dəyişmək, onun mahnıların başqa ritmin dəyişmək eləmək, o onu bəyənmirdi. Bəli, burada bax, kadrlarda gördüyünüz kimi. Bəli, bəli. Operanın parçalarıdır, Yanı Laylalar operanı. Diyemez
teatrındadır, hə? 2008-ci ildir, 2008-ci ildir. Eldəniz, bu mahnı teatrındadır. Bəli, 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 mahnı teatrıdır. Eza xanımın 75 illiyinə həsr olunmuşdur, hə? Çingizmə. Yox, yox, Ramiz Heydərindadır. Bəli, şair, şairin, o şairin sözləri. O ilə işləyən adamdır. Profesör Ramiz Heydər. Ramiz Heydər, bəli. Eza xanımın Ramiz müəllimlə də çox işbirliyi olub. Eza xanım bunu mənə təklif eləyəndə dedi, mənim Ramiz müəllimin sözlərinə yazılmış librettom var. Xahiş edirəm, bunu orada ifa eləyəsən. Dəfələrdə məşqdə, evdə məşqlər eləmişik. Yəni, mənə çox arxanici, sən bunu oxuyarsan, bəli. Oxumalısan sən bunu. Maşallah, böyük qürurdu. Mən düşünürəm ki, belə bir sənətkarla bərabər səhnə almaq, onun öz o sehirli barmaqlarından süzülən notlardan oxumaq, o ruhların birləşməsi, bu başqa bir sevdadır. Və mən istəyirəm hal-hazırda bir görüntüyə bağlanaq, salam deyək, hər vaxtınız xeyir olsun deyək. Problemimiz var hələ. Aha, hələ ki bağlantımız qoşulmur, ona görə deyə bilmirəm. Və bizim 30-ca saniyəlik aramız var. Baba Vəziroğlunun evində bizim müxbirimiz Aysel Xıdırova var. Aysəlimiz oradadır. Çünki bugün baba müəllimin doğum günüdür. Xəzər ailəsi, İncə Səhər kollektivi baba müəllimin evindədir. Onun doğum gününü təbrik etməyə getmişik. Və birazdan canlı-canlı bağlantımız olacaq ki, siz də görəcəksiniz baba müəllimin doğum gününü necə kimlərlə qeyd edir. Bizimlə qalın 30-ca saniyə. Hə, siz 30-ca saniyə ara verdiniz. Biz də o arada 10 barmaqda 10 marifət anam. Balığı, belə deyək, buxardan, pardan alandan sonra qabını onun üz qabığı artıq qalxır, biraz qabarır və pişmiş hala gəlir və biz onu soyduq. Yəni, bəzən soymurlar, saxlayırlar üzünə dekor kimi. Amma belə daha rahat olur. Çünki içindəki sümüklərini də çıxarmaq lazımdır. Təmizləyib qoyuruq. Ətini ayırıb qoyacaq. Və mama danışaq, sən bir izahını ver ki, necə hazırladın? Bu hazır. Bizim süd duplovumuz artıq dəmdədir. Deməli, nə inirik? Süd duplovu pişirəndə əvvəlcə həmişə deyirəm, ona görə də xanımlar diqqətli olsun. Çox vaxt deyirlər ki, düyümüz əzilir. Və süd duplova çox vaxt xanımlar biraz qorxa-qorxa yaraşırlar. Amma baxın, bax, düyü necə dənədəndir, görürsünüz. Buna görə nə inəmək lazımdır? Süd duplovu pişirəndə neçə stakanla və yaxud litrlə, məsələn, 5 stakan düyü, 5 stakan süd, 5 stakan su. Duz, 250 qram yağ. Südlə suyu kənarda qarışdırdıq bir-birinə, qazana əlavə etdik. Qoyuruq qaynamağa. Qaynamağa başlayanda, qaynamamış yox, qaynamağa başlayanda düyünə əvvəlcə istadıb yuyuruq, amma düyünün üstündə mütləq isti su gəzdirmək lazımdır. Çünki qaynar su gəzdirib, süzüb, sonra tökürük. Ona əgər soyuq eləyəndə o düyü isti suya, yox, çürüyə bilər. Çürüyə bilər. Hə, əvvəlcə bir az yağ, yəni süt çürüyər də, sütdə istisində soyuq su. Hə. Niyə mən belə edirsən? Biraz da duz. Yəni, yaxşı oldu sənə bilmədin. Duzdan sonra sarı kök də əlavə eləyirik. Amma zövqə görə duzunuza baxırsınız ki, necədir? Yağını lap axırda bir xeyli qaynayır. Görürsünüz, düyü biraz ala bişmiş olanda. Mən, məsələn, kişmişi həmişə içərisinə. Amma onu da elə vurmalıyıq ki, dibinə yatmasın. Çünki dibinə yatanda, qazmaq tutanda yana bilər. Ona görə biraz... Bu qazmağımız var. Ola bilər, olar. Deməli, söz vermirik, amma ümid eləyirik. Yox, nəyə görə? Peçə görə. Çünki biz qazda işləmirik, qazda olanda daha gözəl qazma olur, ona görə podunu az eləmişəm. Yəni, tokla işlədiyi üçün belə olacaq. Ona görə, qızım. Sonra bu, nədir onun adı, xurmaların tumun çıxartırıq ayrıca. Qəşək yuduq, tumun çıxardıq. Bəli, çıxardıq tumun. Ondan sonra onu da düzürük bu düyünün üzərinə. Yəni, qaynayanda tam duzuna baxandan sonra onun yağını əlavə eləyirik. 1 kiloya 250 qram yağ əlavə eləyirik. 50 qramını düyünü suya tökən kimi, düyünü sütlü suya ki tökürsünüz, 50 qramı mütləq onda eləyirik. Yağı onda atırıq, 50 qramını isə sonra. Bayaq ona duz, düyü, sarı kök qaynayır. Onda ki, uca artıq görürük ki, dəmə qoymalıyıq. O 200 qram yağı da kərə yağına əlavə eləyirik. Bax, üzərinə belə xurma, kişmiş. Bir də ki, bu balığı gördüyünüz kimi mən özəlliklə onda deyim, biz xurmanı kişmişi yuyandan sonra, bax, belə salfetlərimizin arasına qoyub suyunu çəkirik. Yəni, sulu-sulu əlavə eləməyin, ora biraz suyunu çəksin, həm də daha gözəl olur ki, belə parlanır özü, sanki parda buxarlanıb, açılmış kimi olur, daha yumuşaq olur, daha tez bişir. Və
Və indi balığı da hazırladıq. İndi balığı da indi böləcəyik hissələrə. Sümüyündən ayıracağıq. Və dekor edəcək yeməyimiz hazırdır. Ay Simarə xanım, artıq hazırdır süt plovumuz. İnşallah ki, hamılıqla nuş eləyəcək. Səbirsizliklə gözləyirik. Belə mütləq tadına baxın, əminəm ki, bəyənəcəksiniz. Və mən artıq istəyirəm ki, bir təbrik edim. Çox dəyərli insanım, çox böyük sənətkarım. Bugün dediyim kimi Baba Vəzirovun da doğum günüdür. Aysel artıq oradan bağlantıya qoşula bilir. Aysel, yenə güllü çiçəkli hədiyəli görürəm səni. Bəs tortunanı, salam mələkim. Hələ səsim çatmayıb Aysel. Deyir, eşitmirəm. Niyə eşitmədim? Biz səni gördük. Olsun, bu canlı bağlantıdır. Təbii ki, çəkim var ona görə. Mütləq ki, birazdan yenə qoşulacaq. Siz ayarlayın, uşaqlar əlaqə saxlayın. Biz devam edək səhbətimizə. Mən keçən dəfə gələndə, Lütfiyyə xanım dedi ki, Akir müəllim gələn dəfə gələndə mən gərək balıq pişirəm. Ay, nə deyirəm, nə tər süsə düşübü. Doğrudan, maşallah, gör nə qədər təzə. Deyir adamın ürəyi gəlir. Sağ olun, Lütfiyyə xanım, əllərinizə sağlıq olsun. Ay, Akir müəllim, balığı da yəqin siz gətirmişsiniz. Yox, Allah qoysa bu dəfə gələndə siz deyən balıqdan pişirəm. Deyir ki, Allah qoysa bu dəfə siz gələndə siz deyəndən eləyəcəm. İstəmədə balıq yox. Sizin tərəfin, sizin zonanı yeməkdir. Bizim yeməkdir. Əkilindən elə bildim. Çox sağ olun, əlbəzə sağ olun. Və biz davam edirik. Aysel, artıq ümid eləyirəm ki, ümidlərimi puç eləməyəcəksən. Aycan... Aysel, biz sizi eşidirik, sabahınız xeyr olsun. Yaxşı eləyirsən, mənim gözəlim, salamlayırıq sizi. Hədiyəlidir bizim qızımız, gülümüz, zərfimiz və eyni zamanda da... Bəli, məni yenə əllərimdə çiçəklər görürsünüz. Əllərində çiçəklər olsun, amma sırılsıqlam olma, Baba Vəzirovun evindən. Bəs sədəfkar hanım? Bəli, biz dəyərli şəxsiyyət, dəyərli insanın evindəyik bugün. Baba müəllim Vəzirovunun evindəyik. Qapıdan girən kimi onun orada bizim fotosu çox belə həmişəki kimi də düşünür. Yenə nəsə yazmağa düşünür. İlham pərisində, poeziya aləmində sənətkar. Doğru da, mən əslində unutmuşdum. Mənim canım, salamla mənim adımdan. Mətbəxtə çay. Xoş gəlmişsiniz. Mənim canım, salamla mənim adımdan. Təşəkkür edirəm, Salih xanım. Deməli, baba müəllimin yubileyində ilk qonağımız Xəzər televiziyası oldu. Təşəkkür edirik. Səhəri bizlə açırlar. Bəli, baba müəllim də tuta bilmirəm. Bir yaxdan telefon əlində otaqları gəzir, təbriklər gəlir, çoxlu qohumlar, dostlar, yaradıcı insanlar təbrik edir. Keçək biz də bir yanına. Keçək bayaqdanın baba müəllim içəridə nəsə danışır telefondan. Bilirik ki, bütün kanallar, bütün dostlar ona zəng eləyir, təbrik eləmək. Biz də şahid olaq. Şükür, yaxşıyam. Telefonlara susmadıq. Telefonlar imkan versə, yaxşıyam. Yenə zəng gəlir, amma baba müəllim bizimlə çəkilişdən sonra o zəngə cavab verəcək. Qoy, biraz istəyir telefon. Öz-özü necə hiss eləyirsiniz, 70 yaşında? Yaxşılıqdır, yaxşılıqdır, hər şey yaxşıdır. Təşəkkürüm bildirirəm ki, sahib diqqət göstərib, ehtiram göstərib gəlmişsiniz. Mən elə Xəzərdən elə təzə gəlirdim ki, siz yenə... Bəli, iki gün öncə bizim qonağımız. Mən əziz dostumuz Murad müəllimə, onun rəhbəri elədiyi kollektivə dərin təşəkkürümü bildirirəm ki, hər il, tək bu il deyil, hər il mənim ad günüm Xəzərdə xüsusi qeyd olunur. Xüsusi sözdə belə rəsmi qeyd olunur, diplomla, nə bilim, məktubla. Bugün də məktubumuz var. Çiçəyimizi öncə verək sizə, çiçəklərimizi götürək, məktubumuzu da götürək. Amma qaydalara rəyat edirik, məktubu burada açmırıq, sonra özəl təbii. Orada sizə özəl cümlələr. Məktubu və çiçəkləri gözlədirik. Çox təşəkkür edirik. Azərbaycan Respublikasının Əməkdar İncəsinət Sənət Xadimi, şair, cənab Baba Vəziroğlu mənim. Eşq olsun. Zəng gəlir, deyirəm də, bugün telefonların susmadığı gündür. İnsanın həyatında bir dənə özəl gün olur, o da ad günüdür ki, həmin gün... Hər gün belədir, özəl gündə deyil, hər gün belədir. Hər gün belədir. Çəkilişlər. Aysel, mən istəyirəm, baba müəllim desin ki, ilk baba müəllimi zəng edib təbrik edən kim olub? Elə bildə, dalbadal zənglər olur, hər gün belədir. Yoldaşı yanındadır. Aparıcımız bizim əzimiz Vüsalə xanım soruşur ki, onu ilk təbrik edən kim olub? 12-ni keçən kimi deyirlər də, birinci kim təbrik edir? Mənə əlbəttə ki, sənət dostlarım təbrik elədi, ailələri təbrik elədi, amma belə biraz evdən kənara çıxsan, mənim əziz dostum Kamal müəllim təbrik elədi, düz gecə saat
12'de bir dəqiqə yox, bir dəqiqə işləmişdi. Hansı ki daha çox mahnılarınız, sizi bəl, şeyləriniz bəl, və yazılan musiqilərin bəstəsi Kemal müəllim. Kemal müəllim mənim də biz yaxın dostuq və elə ondan da bildim ki ilk zəng ondan gəldi, ondan gəldi. Amma evdə kim təbrik edib? Bəyə baxıram ki Zəminə xanım deyir ki oğlumuz təbrik edir. Kemal da gözlədi ki əslində məktəbə görə tez yatır, amma gözlədi bir 12 olsun, atasını təbrik elədi. Evdəkilərin borcudur. Da indi onu bir şey reklam eləmək ki əsas dostlardır, əsas mənə istəyən adamlardır. Bugün ilk iş yerim olan Azərbaycan Dövlət Televiziyasında olduğum, orada canlı efirdə olduğum. Mən onları təbrik elədim, onlar məni təbrik elədi. Hə, dünən xeyli dostlar gəldi, bildilər ki, bugün biraz qarma-qarşılıq olacaq. Dünən gəldilər. Çox sağ olsun. Onun izləri hələ də qalır, görürsünüz. Baxırıq masaya, çox qəşəng çay süfrəsi hazırlayıblar bizim üçün. Burada bir dənə bizim Lütfiyə anamızın balığı əksikdi, amma eybi yoxdur. Baba müəllim, mən biz sizlə çox nəyə sevinirəm. 10 il öncə bizim əzizimiz Vüsalə xanım, Vüsalə Əlizadə ilə mən bu evdə sizinlə çəkilişdə olmuşuq, 60 yaşınızda. Bəli. O gündən də 10 il keçir. Nə az, nə çox, düz 10 il. Ay, maşallah. Nə xoş bizə ki sizinlə eyni dövrü yaşamaq qismətimiz olur. Baxın, şəklimiz ki, də var. Bizim. Sizi təbrik eləmə şansımız var. Bizim dəyərli sənətkarlara borcumuz onlara dəyər vermək, onları xatırlamaq. Amma bir şey deyim ki, sonra yaddan çıxarayım, müsəlmanın biraz yaddaşı zəif olur. Mən o studiyada oturan Salih xanım təbii ki başda olmaqla bütün əziz dostlarım, orada oturanlar hamısı mənim dostlarımdır. Zakir müəllimdir, İlləriniz bəydir, Gülüstan xanımdır. Sonra Simara xanım mənim lap əziz dostum. Hamısını salamlayıram buradan. Hər kəs sizi təbrik edir. Sevirik sizi. Var olun. Ona xüsusi təşəkkür düşəcək. O gün məxsusi təşəkkür elədim, amma indi çox sağ olun, baba, bir də görəcəyim və bir də təşəkkür edəcəyim. Əgər mümkünsə sizdən qısa 2 misralıq bir şeir ala bilərimiz onda və sağ olun. Yaxşı, mən bir daha sizə çox sağ ol deyirəm və deyirəm ki, bunlar hamısı tezliklə xatirəyə çevriləcək. Qalanı xatirəyə. Bu arzu eləyək ki, şirin xatirəyə çevrilsin. Gerçəkdir yoxsa yalan, gəlib keçdi nə zaman. Sevginin ömrü bir an, qalanı xatirədir. Elə bəzən gedənləri də xatirə olur, baba müəllim. Biz sizə təşəkkür edirik, çox sağ olun. Sağ olun. Dostlar, sağ olun bizdən bu qədər. Hələlik. Hələlik, hələlik. Biz çayımızı içəyik. Hə, Aysel, ye iç, indi halaldı sənə. Və biz çox təşəkkür edirik bir daha, minnətdarıq. Arda-arası kəsilmədən doğum günü olan, özəl günü olan, anım günü olan sənətkarlarımızı mütləq yad edirik. Bu bizim borcumuzdur, bu bir peşəkarlıqdır, bizim komandanın öhdəçiliyinə götürdüyü bir peşəkarlığıdır. Və yenə də hər kəsin adından rəhbərliyimizə çox dəyərli, çox əziz. Televiziya sahəsində ruhunu, eşqini, sevgisini harcayan Murad Dadaşova təşəkkür etmək istəyirəm. Murad müəllim, bu təbliğ etdiyiniz gözəl iş, bu tendensiya doğrudan da ruhlara, qəlblərə yansıyır, hər yerdə özünü əks etdirir. Mən bilirəm ki, sizin ürəyiniz nə qədər gözəldirsə, bax bu ürəyinizin gözəlliyi işimizdə yansıyıb və bizim ruhumuza yansıyıb. Ona görə hər zaman yanınızdayıq, hər zaman sizinləyik və sizinlə güclüyük, sizi sevirik. Səlixan, bu hamımız üçün belədir, onu qeyd eləmək istəyirəm. Hər birimizin ad günündə Murad müəllim xüsusi diqqət göstərir və təbrik məktubu yolluyur, çiçək yolluyur və bizi şəxsən təbrik edir. Ona görə, diqqətinə görə təşəkkür edirik Murad müəllimə. Çox sağ olsun. Və mən istəyirəm bir ifa gəlsin indi, bir bu havanı dəyişək, bir canlı ifa olsun. Ay Gülistan xanım, nə deyirsiniz? Ay Zakir müəllim, Eldəniz, bayaqdan yönləndirirsən hamını, bəs sən nə var? Özünü dəmə qoyub. Dinləyəcəyik, hər birinizi dinləyəcəyik. Gülistan xanımdan istəyək bir canlı ifa. Mən keçim görüm mətbəximizdə nə var, nə yox? Thank you.
Hakkın yamanladı, Hakk'a giden yolu yüreğim kanadı, sardılar. Yanır durup üzüme bugün ürekte, bugün ürekte. Bir gözüm geçmiş dedi, bir gözüm gelecekte, bir gözüm gelecekte. Dikhanelerime sözüm haber dolu, özümsüzlük dert değil, sensizliğim der dolu. Özümsüzlük dert değil, sensizliğim dert olur. Sensizliğim dert olur. İndi hatıralarım öz özüme namert olur. Özümsüzlük dert değil, sensizliğim dert olur. Özümsüzlük dert değil, sensizliğim dert olur. Sensizliğin dert olur. İsteyime yok dedi, sustu gönül dinmedi. Ağlandı yüreğim, aklım üreylemedi. Hakkın yama bağladı, Hakk'a giden yolumu yüreğim kaldı. Özümsüzlük dert değil, sensizliğim dert olur. Sensizliğim dert olur. İndi hatıralarım öz özüme namert olur. Özümsüzlük dert değil, sensizliğim dert olur. Özümsüzlük dert değil, sensizliğim dert olur. Sensizliğim dert olur. Sensizliğim dert olur. Sensizliğim dert olur. Çok teşekkür ederim. Çok sağ olun, var olun. İfanız möhteşem. Şeirin sözleri o kadar güzel. Şeirlerin sözleri Bahtiyar müəllimin, Vahabzadənindir. Elzi xanım 1995-ci il idi. Bahtiyar müəllim, mən sipariş demərəm, xahiş eləyib, sipariş yaxşı çıxmır. Bir 10 dənə əsər yaradıb Bahtiyar müəllimlə qədər. Bərabər işləri olub. Yübləyə qədər, 75 ilin yübləyidir. Bu sensizliğin içinde de onun. O eserlerden biridir. Çok muhteşemdi. Sözler o kadar mükemmeldi ki mahnı
onunla beraber o iki insanın ruhu, iki insanın gözelliği yaşayıp sözün sevgini, ağırlığına baxın, çəkisinə baxın, sənsizliyim dərd olub. Və musiqi onu necə gözəl, necə həzin ifadə edir. O özü akademik fəlsəfə tutumu olan bir insan idi. Ona görə o cür şeirləri qururdu. Hər adam bunu qura bilməz axı. Sənsizliyin içində siz fikir verin. Bir də nəyi vurğulamaq istəyirəm? O günahı belə onun boynuna qoymur, dəymir, incitmir ki, yəni sənin yox, mənim sənsizliyim özəlləşdirir, şəxsində deyir. Yəni nə qədər mükəmməl olasan ki, bu qədər gözəl yazasan və bu qədər də musiqi ilə xəmirini yuğurasan mahnının. Allah var eləsin olduğu halda bax belə sənətkarlarımızı ki, incə sənətimizin, musiqimizin belə işlərə, belə gözəl əsərlərə ehtiyacı var. Bunun da adı deyişirlər. Sənsizlik, amma xeyr, sənsizliyin içində. Sənsizliyin içində? Dəli, belə adlanır əsər. Aa, adı belədir. Sənsizliyin içində. Bunun adıdır bu əsər. Gəl sizinlə belə bir şey edək. O mahnıları bildiyiniz halda onların adını bizə yazılı şəkildə verin. Burada gəlib oxuyanda, səhv deyəndə mən deyim ki, saxla, saxla, elə deyil belədir. Nə deyirsiniz? Onda qabaqcadan demək lazımdır ki, onları sonra saxlama mümkün olmuyor. Yox, bəs bir dəfə deməliyik ki, öyrənsinlər, gələndə və səhv eləməsinlər. Mən sizdən rica edirəm ki, mahnıların adını doğru düzgün yazılı şəkildə mənə verəsin. Məndə bir cədvəl var burada, Heydər Əliyev sarayından. Orada bütün, yəni, Astevada mən... Bax, o cədvəl istəyəcəm sizdən. İndi burada da o cədvəl. Əla, biz onu alaq, redaktorlarından xayiş edəcəm. Sizin üçün bir şey olsun da. Hər zaman, çünki bu mahnıları biz tez-tez xayiş edirik, istəyirik, gələn sənətkarlarımız ifa edirlər. O zaman adlarını biz nə qədər təbliğ etsək, bir o qədər də yadda qalar və ondan sonra başlayanlar belə doğru düzgün ifadə edirlər. Özərdən bir müəlliflərin adları da düz demirlər. Çox ki, ey vətənin bir müəllifdir, tamam başqa adı çəkildir. Bu düzgün deyil. Ümumiyyətlə, hər zaman biz, mən harada olsa, hansı verilişim olsa, hansı layihəm olsa, mən gəlib ifa edən, oxuyan sənət adamlarına, sənətkarlarımıza bəstəsini və musiqisini desin, təqdim etsin deyə deyirəm. Bəzən deyirlər ki, çox üzr istəyirəm, bunu deyəcəm. Mən ödənişini edib, pulunu verib almışam. Niyə bəstəkarı və söz yazarını, məsələn, reklam etməliyəm, onu söyləməliyəm. Bu düzgün bir fikir deyil, düzgün ifadə deyil. Sən istəyirsən milyonlar ödə ona. Amma, bəli, əgər düşün onda, sənin də mahnı pul verirlər, səni toya çağırırlar, hansısa bir məclisə çağırırlar və səni təqdim eləmirlər. Deyirlər, gəlsin, oxusun filan kəs. Xoşun gələr? Yox, təbii ki. Bu mümkün deyil. Gülsələ xanım, bu yaxınlarda mən YouTube aparanım, gecə gündüz oradayım və gecə köməkçi də var. Maşallah. Bir dənə bir müğənni. Gözəl bir xanımdır, çox hər tərəfli. Amma Rusiyyətdir. Yazı da yazılıb Kristina. Kristina adı ilə o, yəni, mənim üçün uşaqlar göndərmək, çünki mənim, sizin xəbəriniz var, dedim, sizə nədən söhbət aparırsınız? Elza xanımın manası, o Kristina oxuyur, deyir, hansı dildə? Deyir, rus dilində, dedim, ola bilməz. Mən açdım o zada, YouTube açdım, baxıram, manının adı, yəni rus dilində belə səslənir, Den i noç. Amma musiqi... Sən yadıma düşəndə oxuyur, indi açın bir YouTube-u, Kristina yığın. Mən demirəm, pis oxuyub. Düzdür, bəzi... Bizim komandamız bir o mahnını tapın da, xayiş edirəm. Bəli, bəli, indi lap rahat tapmaq olar, zəhmət olmasa. Kristina, Denino kitabın indi çıxacaq orada. Mən demək istəyirəm ki, bu Azərbaycan şiirin üstündə yazılan bir... Elzi xanım, o daşları elə qoyulub ki, o yan, bu yan yoxdur, yəni... Üzür istəyirəm, mahnın adı necə idi? Bütün sözləri də ifa eləyəndə... Deninoç, Deninoçdur, Belinoç yox, Deninoç. Demək istəyirəm ki, bu elə qorulub ki, bu rus dilində mən görürəm ki, o qəfiyyə var, yerləşdirə bilmir bu xanım. Sındıra bilmirlər, yerləşdirə bilmir də, amma yenə də gözəl səslənir. Mən də götürdüm rus dilində şərkəyə. Əlaqə saxladınız mı siz? Saxladım, əlbəttə. Cavab alabildiniz? Yox, indi niyə görə saxladım? Müəllifin adı yoxdur. Nə Dəmir Qədəbəlinin adı var. Nə Elzə xanım, mən də pərt oldum. Bu nətər olan şeydir? İfa edən xanımın adı Kristina. Siz yəni nə, gizlin şəkilində mənimsəmək istəyirsiniz? Bilirəm, super əsərdir. Bilirəm, hər şey bilirəm də. Bilirəm, super əsərdir. İnanırsınız, mən onu tapdım. Prodüser nömrə var idi orada. Toya kim çağırmaq istəyir, bu nömrə əzcən gəldim. Tapdım, dedim, xayiş edirəm, o Kristina xanımı, o gözəl xanımı çağırın, mən istəyirəm. Əvvəlcə şey olmadı, yaxın durmadı. Sonra bir də zəng gəldi, deyirəm, mən çox uzun çəkməyəcək bu məsələ. Mən lazım olanda, mən savadlı adamam, bir dənə ərzə yazarım,
Rusiyada şey var, VAP, evvel VAP idi, Fisayuz Nagin Avtoskim. İndi RAP'dı, Rasiska. Dedim oraya yazan kimi 5 milyon ştraf gelecek. Rus puluna 1 milyon 13 bin dolardı. Dedim onun altında dedim Kristina Hanım der çıkabilir mi? O da Kristina Hanım'a elbette o da taptılar. Kristina çıktı ortaya. Dedim Kristina Hanım ben sizin okumusuz laf yakri okumusuz. Ben sizi gınamırım. Ama siz niye derim müellifin adını yani yazmışsınız sonra? Yukarıda, sizin adı olan yerde müellif de olmalıydı, şiir yazan da adamdı. Bunların zahmetidir de. Böyle pert oldu hanım, pert oldu dedi. Ben mütlak indi yazarım. Dedim, ya vas proşu, sroçtum parafki u gazete avtora. Ya k vam pretenzi ne predevle, ben dedim eğer bir iddia kaldırsam. Tabii siz cerime bu kadar cerime, 5 milyon az pul değil. Rusya'nın pulları. Ona göre tapu çıkıp da kesin orada. Böyle, düzeliş de var. Yazı hanımın düzgü. Deni noç. O metninden düz gelmir. Bu tamam başka bir istikameti. Sözler yani Deni Noç ara sen yadıma düşen. Dedim takoy prekrasnyi nazvanie. Siz niye onu Deni Noç? Deni Noç neyle meşgul siz dedim. Böyle zarafat için dedim. Hiç olmasa dedim düzeliş edin yani. Düz olar gündüz olar. Böyle götürdüler dedim. Bunu lazım olan formada tercüme eləyə bilməyiblər ya o tərcüməçi zəif olub. Təbii ki, çünki o sözləri hər kəs demir, Gedəbəli gözəl şeirləri yazıb, onu bəli. Lazım olan patroçnik dillər, onu tərcümə eləsə çox gözəl səslənəcək. Həqiqətən də bu gözəl tərəfidir, gözəl cəhddir və mən özəlliklə vurğulamaq istəyirəm. Onu bir tapsaydı nə yaxşı olardı. Hə, biz hal-hazırda hazırlayırlar. Nəyi vurğulamaq istəyirəm? Abdədə oxuyur. Qulaq asın. Təqdim edirik. Çox mal. Biraz ses verin sıkıcı. Görüşürüz. Hangisi dilde okusan da yeri güzel. İndi. Kamança da yala verirler hatta. Maşallah sizler. Allah size can sağlığı versin. Doğrudan da Gülistan xan bayaq dedi ya. Keşke her bir değerli sənət adamının ailəsindən doğmasından belə onu koruyan, sahiblənən, sahib çıxan insan olsun. Ümumiyyətlə, mən bu sözü çox sevirəm. Sahiblənmək. Hər insana nəsib olmur o his. Hər insan o hissi yaşaya bilmir, daşıya bilmir. Bu çox ağır bir yükdür. Ağır bir məsuliyyətdir. Hər insana sahib olmayan, bacara bilməyəcəyi yükdür ki, maşallahlar olsun. Siz özünüz, öz işiniz, öz belə deyək də, ailə yükü, sənət yükü, yaş yükü, hər şey insanı zamanla, illərlə belə deyək də, məngənəyə çəkir. Və bütün bunları bir kənara buraxaraq, bir də Elza xanım sənəti ilə bu qədər cani könüldən. Allah doğma, bacı qardaş olsun, bəzən olmayan da olmur. Adamın balası olsun, bəzən olmayan da olmur. Yaxşıdır ki, belə insanlar var. Yəni, siz YouTube bilirsiniz, nə boyda dəryadır. Mən bilməsəydim, mən haradan biləcəydim ki, bu Deni Noç nədir? Axı bu bir şey yazı yoxdur. İfadə eləmir. Sən yardıma, qaqda spominayici var. Anı bu olmayanda götürürlər, mənimsəyirlər. Elə şeylər də olur. Çox doğru. Yəni, vaxtında tutmasaydım, mənimsəyəcəkdi. Mütləq. Maşallah, sizin komandada yaman işləyir, ha? Yox, mənə xəbər veriblər. Mənə xəbər veriblər. Bilirəm. Yaxşı, çünki mənim bir söz icazə vermişdirim, nə icazə, nəyə deyirsiniz? Göndərdi oradakı linki. Görürüm abi, nə icazə, nə şey bu? Bu, icazəsiz, yəni... Maşallah sizə. Burada da sütlü plovumuz hazırlanıb, mamanın qazmaqlarına gəlir. Qazmağa gəl, qazmağa. Hə, deməli, bizim yeməyimiz. Bəh, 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 bəh. Bir göstərin, görüm. Hanı bizim üst kameramız? Gözəlliyə baxın, yaraşığa baxın. Deməli, hər veriliş bitəndən sonra dost, tanış, kim var ətrafımda, əzizlərim. Çevremde olan herkes ve hatta Instagram'dan direkte yazan tamaşaçılarım. Ayda siz neyinlediniz? Ben acıydım. Yine niye belirlediniz? Veya hatta o sütlü poğadan biz de istiyorduk. Herkes yazıyor. Artık mamaya siparişler gelir. Ki ay hala ne olar ondan bize de pişirin buna. Raf yiyeceksen bugün. Çok mühteşemdi. Oh. Can.
bir hediye gelipti studiyamıza, onu təqdim eləmək istəyirəm. Hediye gelip, ne güzel. Sabahtan gel bir yerde aparaq, kız veririk. Çok değerli İlahə xanım var, İlahə Art, İlahə Məmmədova. Sizə hediye göndəribdi. Aa, tanıyıram İlahə xanım. Ananıza göndəribdi. O mənə xahiş elədi ki, xüsusilə Simara xanıma göndərib, dedi efirdəki bütün xanımlara hediye göndərəm, onu Gülistan xanım xahiş eləyirəm. Çatdırasınız. Çok teşekkür ederim İlahə xanım. Bu mənimkidir. Özünün də var. Bəli. Bu Müsalə xanım sizinkidir. Can, bunu siz məndən bilə alın, kömək eləyin oraya. Siz bunu bizim başımıza alatmayın ha. Bu bizim üçün çox az. Gələcək. Bu sizindir Müsalə xanım. Gələcəksən ora, gəl. Sən evə gəl, o səni yaxşı yedirtməyə. Bu Simara xanımdır. Bu isə mamandır. Çox təşəkkür edirəm İlahə xanım. Çox minnətdaram sizə. İlahə xanım çox gözəl, bacarıqlı xanımdır. Əlləri qızıldır, maşallah. Da gələydi. Dayan, hələ orada yemirlər. Hə, proqramımızın... Dəyərli sənətkarlarımız üçün də bir hədiyə hazırlayın. Proqramımızın zamanı azdır. Artıq sayılı dəqiqələrimiz qalıb. Mən sonda sənətkarlarımızdan gözəl canlı musiqiləri istəyəcəm. Elzı xanımın bəstələrindən. İstəyəcəm bir canlı musiqilərdən gözəl bir belə deyək də, performans edək, topum hazırlayaq. Amma bundan öncə biz hər zaman sandığımızı sənət adamları üçün açırıq. Kiminsə bir xatirəsi, kiminsə xoş olan və yaxud da bir həssas olan məqamı, gözəl şeyləri xatırlayaq, gözəl insanları, doğmalarımızı, əzizlərimizi nostalji yaşadırıq, biraz keçmişə qaytarırıq. Bugün bu sandığımız Çingiz müəllim üçün açılacaq. Alqışlayaq Çingiz müəllimi. Əyləşin Çingiz müəllim, rahat ol. Yox, əyləşin. Daha yaxşıdır. Nə açmalıyım bunu? Hə, Çingiz müəllim, açmalısınız sandığımızı. Burada öncəliklə xatırladım. Mən yürüzlə sayılım, mən bəliyəm. Olacaq bir əşya. Sizə hansı hadisəni, nəyi xatırladacaqsa, biz istəyəcək ki, onu bizim üçün danışasınız. Buyurun. Bir baxın, görün, bu əşya nədir və siz nə yaşadınız o əşyanı görən ki? Görürüm. Yadıma, o dəqiqə yadıma gəldi o məqamları, o illəri. Bu, mən sizə deyim... Eyləşin, rahat danışın, istəyirəm. Yox, biraz əsəbləşirəm, biraz. Türklərin biz olub, niyə görə? Çünki Elzi xanımın birinci dəfə konservatoriya 57-ci ildə daxil olmuşdu. Birinci dəfə o kesildi bir... musiqi fənləri olmamışdı, ya tarix idi, ya ədəbiyyat idi. Daha bir də gedməyəcəm. Anama deyə ki, anamın adı Sonu xanım idi, dedi, mama, daha bir də gedməyəcəm, dedi, konservatoriya. Dedi, niyə görə? Ged, inan. Sonra anam da dedi, mən sənə çit paltarı tikərəm. O vaxt qadınlar hər şey bacarırdı, yəni maşinka ilə zadlı. Doğrudur, özləri eləyir. Mən sənin üçün çit paltardan bir don tikərim. Sən zəhmət olmasa ikinci dəfə bu mərhələdən keçməlisən. İkinci dəfə getdi, 100-ə 100 keçdi konservatoriya. Birdən tarix idi, yoxsa hansı fən idi. Amma musiqi fənləri yox, çünki o musiqidən heç... Mükəmməl. Tum kimi çitdirdi, muğamdan başlayaraq zada qədər, estradaya qədər. Yəni, hər tərəfdən profesional idi. Bax, bu... Paltar süz məni, amma düzdür, bu bunun Elzi xanımın... Təbii, o deyil. Yox, onun zövqü deyil, mən biləyəm. Çünki o həm musiqidə, həm paltarda başqa bir zövq olan adamdır. Onun göy rəngində, bürüzə rəngində o sitis rus dilində deyildi, çit. O formadaydı. O yenə də bu çitdir, maşallah. Göstərmişsiniz. Firuzə rəngin çalarlarında bir 70-ci illərin geyim tərzini tapdıq. Biz dedik ki, biz sizə onu xatırladaq. Çox sağ ol, minnətdarım. Ona görə. Elzi xanımın da o şad oldu. Şad olsun. Çünki görün, 57-ci ildən söhbət aparırım mən. Mənim bəlkə, mən balaca uşaq idim, mənim yadımda qalıb. Anam onu aparıb, əlinin aparıb, Cövcət Həciyevin sinifinə, yəni o daxil olundu. Bir ay orada oxudu, açığı deyim. Sonra keçdi, deyərsiz ki, niyə görə keçdi? Cövdət müəllim böyük bir, dahi bir bəstəkərdir. Simfonik əsərləri, çoxlu-çoxlu simfoniyalar oldu. Yazan bir bəstəkər idi. Anam o dövrdə, o illərdə çox
dəbdə idi. 7 gözəl baletin, Qara Qarayın 7 baletin şey var. Orada o parçaları var. Ən belə məşhur parçaları 7 gözəldən. Onun anam perestişkar idi. Dedi mən Cövdet müəllimdən yəni səni ora köçürdəcəyəm. Bir ay oxudu, sonra keçdi Qara Qarayın. Sonra onun müəllimləri profesör akademik Arif Melikov olub orkestrləşdirmədilər, orkestrovka. Sonra Xayam Mirzazadə, yəni bu orkestrovkadan. Sonra Qara Qaray, bax belədir. Qara Qaray onda bir 40 tələbə olub. Mən sizə deysəm kimlər olub, siz də məhətər qalarsınız. Vladimir Şahinski də Qara Qarayın tələbəsi idi. Rusiyada ən məşhur musiqi yəni yazan bəstəkarların biri idi, bu yaxınlarda. Andrey Babayev də onun tələbə oldu, birinci idi. Yəni bəzilər bəlkə bilmir. Mən millət beləsi şeydən deyiləm. Mən o barədə şey danışmaq. Çingiz müəllim, çox qısa bir fikir istəyəcəm. Eza xanımdan sonra piyanoya yaxın durmursunuz. Deyilər. Yox, mən siz də çox gözəl bacarırsınız bilirəm. Yəni bilirsiniz, mən bunu da mən biraz bir balaca danışayım. Mən o konservatoriyada birinci sinif o konservatoriyada siz bilməzsiniz onun dəliz deyirlər, podval deyirlər. Yəni orada idi. Yəni musiqi şey var, bülbül adına destiletka deyirlər də. İndi o orada idi podval. Mən orada məni də anam istədi ki, mən də musiqiçi olum. Məni ora aparıb. Biz Bakıda ən belə Zavaqzal rayon hər yerdə bilir, nə rayonda. Mən çox çıltaq uşaq idim, dedi. O dövrdə yəni bütün uşaqları nəsə istəyirdi ki, musiqiyə yönləndirmək istəyirdi. Məni də apardı amanım. Mən birinci sinifini, düzdür, bu, skripkada yəni başladım. Nəriman Beyli idi müəllim, yadımdadır. Sonra anama dedim ki, ayaq üstü durmaq istəmir. O gün niyə görə? Yorulur. Piyano istəyirəm, keçim. Keçdim piyano. Oradan da üzr istəyirəm, bəli, loru dilində. Oradan da cırdım aradan, yəni... Amma, yəni siz indi deyəsə, musiqi bəlkə, musiqi, yəni notun zadı, hər şeyi bilirəm. Yəni bəlkə o qramatı deyirlər. Amma O cür dahi adamın yanında mən bilmirdim axı bu nə vaxtsa bu Elzi xanım o boyda zadı Olimpa gedib çıxacaq mən. Cavan xanım idi. O müharibədən əvvəl gələn idi. Biz də müharibədən sonra o müharibədən bu yox. Demək istəyirəm ki mən heç təsəvvür eləyə bilməzdim ki bu xanımın yanında mən otura-otura piyanonu çalmayım yəni. Düzdür, notdan bəlkə çalmıram. Nasluq deyirlər, musiqi duyumam. Yox. Onu eləyirəm, amma kompozisiya üzrə qətiyyən heç kez yaxın durmasın. O xüsusi bir sənətdir, xüsusi bir Allahın verən bir vergidir. O üç badamla o yana keçə bilməz heç kez. Üç badam, bir qoz o heç. Musiqi tarixdə qalan musiqi olmalıdır. Bütün əsərlər. Hamısı tarixdə. 50 ildir 60 ildir. Sizə var olun. Vəssalam. Allah sevgi versin. 3 günlük musiqi o musiqi deyil. Minnətdar. Zamanımız tamamlanır. Allah Elza xanıma rəhmət etsin. Və bir övladı var Elza xanımın. O da onun ruhunu hər zaman gözəl yaşadır. Elza xanımın qız övladı. Biz ona da salamlarımızı, sevgilərimizi göndəririk. Zöhrə xanıma Allah sizə can sağlığı versin. Böyük sənətkarımızın yadigarı və onun adını hər zaman uca tutan övladı. Var olun, sizə can sağlığı diləyirik. Mən düşünürəm ki, siz Azərbaycan musiqisinə İtaf olunmuş, töhfə olunmuş, böyük bir sərvətin yadigarısınız bizə. Və nə yaxşı ki, varsınız ki, bu qədər sahiblənib güvən harmısınız, güvən durmuşsunuz. Bilirsiniz, bu məsuliyyətdir. Bu cür xanımın qardaş olmaq və onun yaradıcılığı, maşallah, göz bebeyi kimi qorumaq, bu ən məsuliyyətli olan bir missiyadır. Çünki o gələn nəsillər üçün o musiqi doyumu formalaşır. Bilirsiniz, Elzi xanımın bir gözəl bir rəfiqə var idi. Onun qızı da Qonqonqda yaşayır. Mən yaxınım. Ruxangiz Qasımov. Onun gözəl bir sözləri var idi. Nəyi qulaq asırsız, osuz.
Ruhengiz Hanım, bəstəkar Ruhengiz Hanım. Bəli, bəli. O da rəhmətə gedir. Bəli, bəli. Allah rəhmət eləsin. Cəmcə Tacıyevin sinifində bir ay oxuyanda onun rəfiqə olub. Ömrünün axırına qədər o rəfiqə olub bu. Elzə xanım hər adamdan yəni nəsə üsniyyətdə olub. Allah rəhmət eləsin Ruhengiz Hanıma da. Çox təşəkkür edirik. Zamanımız azdı, çox azdı. Qısaca bir ifa eşidək sizdən, belə tamamlayaq proqramımızı. Buyurun. Dayan, dayan, dayan. Biraz. Aleme nur tökülür, sen yadıma düşende. Gül açar dünya güler, aleme nur tökülür, sen yadıma düşende. Ve sonda ben teşekkür edeceğim İde Parfuma, Azerbaycan'ın yerli brendi. Keyfiyyatlı ətirləriyle seçilen İde Parfum. Yine de özel parfümlerinizi İde Parfum'dan seçin. Ve sonda Dəbli'ye teşekkürümü edeceğim. Çünkü giyimim değerli Dəbli butikdendir. Ay çıkar, ay çıkar, karanlıklar çekilir, karanlıklar çekilir. Gündüz ola, gündüz ola, şefek giler yüz dünya. Bir dünya kavuşar, dünya kavuşar, sevinç olur yüz dünya. Gün ola, gündüz ola, gündüz ola, şefek giler yüz dünya. Bir dünya kavuşar, dünya kavuşar, sevinç olur yüz dünya. Sənə yetər, kaşınım sənə çatar, sən yadıma düşəndə. Kaş günüm sənə yetər, kaşınım sənə çatar, sən yadıma düşəndə. Mən kəzər